Assalamu alaykum dəyərli izləyicilər. Bugünkü mövzumuz gözəllik haqqında olacaqdır. Elə isə xanım izləyicilərimiz daha diqqətlə bizi dinləsinlər. Gözəllik haqqında mükəmməl 10 qayda sizlərlə paylaşacağam. Kanalımıza abunə olub videolarımızı bəyənməyi və ətrafınızdakı insanlarla bu məlumatları paylaşmağı unutmayın. Elə isə keçək mövzumuza. Birinci qaydamız saçlardır. Saçlarımıza qulluq əvvəlcə zərərvericilərin aradan qaldırılmasıdır ki, ən çox zərər verici süni saç boyalarıdır. Onlar həm də allergendir. Saçlara qulluq üçün ən yaxşı vasitədən biri qarazirə yağıdır ki, 2 gündən bir yuyulmazdan 2-3 saat əvvəl saçlarınızı qarazirə yağına batırılmış daraqla darayın. Saçların ölü toxuma olduğunu nəzərə alsanız, bunun effektini Yeni saçlar çıxandan sonra görəcəksiniz. Saçlar yoğun, parlaq, saçqransız olacaqdır. 2-ci qayda kirpiklərdir. Kirpiklərin uzun, sıx, aralarının təmiz olmasını istəyirsinizsə, ismit sürməsindən istifadə edin. Bu həm də gözləri nurlandırır. 3-cü qayda səbziklər. 200 qram salsil spirtinin üzərinə 1 xörək qaşığı gülün bahar, 1 xörək qaşığı bibəriyə, 1 xörək qaşığı çoban yastığı, 2 xörək qaşığı ginseng töküb qarışdırın. 10 gün saxlayandan sonra gündə 2 dəfə üzünüzü silin. 4-cü qayda. 4-cü qaydamız üzün ağardılmasıdır. 100 qram rafinə olunmamış zeytun yağının üzərinə 4 çay qaşığı udi hindi tozu tökün. 1 həftə günəş altında saxlayın. Sonra gündə 2 dəfə üzünüzü silin. Buna hindistanlılar prokoseni, yəni üzaqadan deyilir. 5-ci qaydamız ağız qoxusu və dişlər. Misvaq çubuğundan istifadə edin. Mütəzzəm istifadədən sonra ağızdan gələn pis qoxu aradan qalxır. Dişlər çox parlaq olur. Misvaq gündə ən azı 3 dəfə istifadə olunmalıdır. 6-cı qaydamız süd vəzləri. 2 hissə gül dəfnə, 1 hissə ərküdə meyvəsini bir-birinə qarışdırın. 3 xörək qaşığını 4 stəkan suda termosda dəmləyin. Üzərinə 1 çay qaşığı bal əlavə edin. Adi çay əvəzinə gündəlik 4 stəkan içsəniz, süd vəzləriniz böyüyəcək. Dodaq və ayaqların daha da ətli olmasına səbəb olacaq. Dəmləmə eyni zamanda pozulmuş qadın hormonlarını nizamlayır. 7-ci qayda. 7-ci qaydamız qarın pilyələrinin əriməsidir. Bunun üçün 250 qram rafinə olunmamış zeytun yağının üzərinə 4 xörək qaşığı qırmızı bibər tozu, 1 çay qaşığı zəncəfil töküb qarışdırın. Zəif odun üzərinə qoyub isidin. Sonra üzərinə quz büyüklüyündə arı məumu əlavə edib qarışdırın. Mum tam əriyəndə kənarlara qoyun. Məhlul soyuyandan sonra istifadəyə tam hazırdır. Gündə 2 dəfə həmin məhlulla qarın pillələrinin üzərinə 15 dəqiqə masaj edin. Üstünü isti bəliklə bağlayın. Qızışma verib pillərin əriməsinə səbəb olacaqdır. 8-ci qayda. 8-ci qaydamız ayaqlarda varikosun aradan qaldırılmasıdır. Gündə 3 ədəd at şabalığı meyvəsinin qabığını soyun. Sürgü qəzdən keçirin. Qabuğunuzun içinə töküb ayaqlarınızı 20 dəqiqə masaj edin. Sonra bədən səviyyəsindən 20 dəqiqə hündürdə saxlayın. 9-cu qayda. 9-cu qaydamız gözəl görünüş Haftədə 3 dəfə sənə çayı içmək işlədirici təsir göstərir. Bu da üz dərisinin daha gözəl görünüşünü bərpa edir. Qədimdə rus qadınları padşahlara daha gözəl görünmək üçün belə edərmişlər. 10-cu qaydamız, 10-cu qaydamızda daban çatlarıdır. Daban çatları necə aradan kaldırılır? 200 qram qara zirə yağına 10 qram fkalipit, 10 qram bibəriyə 10 qram adaçay yağını qarışdırıb dabanları gündə 2 dəfə masaj edin. Meyəniklə dəyərli izləyicilər, videomuzun sonuna çatdınız. Əgər bu videonu bəyəndisiniz, bu məlumatlar sizin üçün faydalı olduysa, videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın və bu məlumatları ətrafınızdakı insanlara paylaşın ki, daha çox insanlara bu məlumatlara çatdıra bilək. Allah'a emanet olun. Yeni videolarda görüşene kadar.